Azərbaycan ordusunun cəza tədbirləri nəticəsində müvəqqəti işğal altında olan Cəbrayıl rayonu istiqamətində yerləşdirilən Ermənistan ordusunun 18-ci motatıcı diviziyasının artilleri rəisi Polkovnik Karen Babayan və işğal edilmiş ərazilərimizdə gedən döyüşlərə cəlb edilmiş Ermənistan ordusunun Eçməyəzin rayonunda dislokasiya olunan 61-ci əlahiddə mühəndis alayının 13516 saylı hərbi hissəsinin komandiri Spartak Köçəryan öldürülüb. 18-ci motatıcı diviziyasının 9-cu alayının komandiri Polkovnik Artyom Bagasyan isə ağır yaralanıb. Xocavənd rayonunun Hadrut yaşayış məntəqəsi istiqamətində yerləşən Ermənistan ordusunun 1-ci alayının 3-cü taborunun komanda müşahidə məntəqəsi təqiq ateşlə darmadağın edilib. Qapanlıda İctimai TV-nin avtomobili ermənilərin hücumuna məruz qalıb. Bu barədə məlumat İctimai TV-nin Facebook səhifəsində paylaşılıb. Hücum sonrasında kanalın avtomobili yanıb. Azərbaycan ordusunun bölmələri bugün Xocavənd rayonu istiqamətindəki Ermənistan silahlı qüvvələrinin bölmələrinin Uraqan yaylım atəş sistemini məhv edib. Müdafiə Nazirliyi bugün növbəti görüntüləri yayıb. Videoda görünür ki, Azərbaycan ordusunun bölmələri tərəfindən düşmənə məxsus növbəti iki tank dəqiq atəşlə məhv edilib.